dünyanın bütün ölkələrində olduğu kimi İtaliyada da yeni il böyük həyəcanla gözlənilir. Bu ölkədə milad mövsümü dekabrın 8-dən başlayır. Artıq dekabrın əvvəllərindən etibarən bir çox ailələr milad bazarlığı edirlər. Evlərini bu bayramın əhval-ruhiyyəsinə uyğun bəzəyirlər. Uşaqlara və yaşlılara müxtəlif hədiyyələr seçirlər. Romada və digər böyük şəhərlərdə mərkəzi meydanlarda nəhəng yolkalar quraşdırılır. Paradlar, ənənəvi milad bazarları təşkil olunur. Roma papasının dünya xristianlarına milad təbrikini çatdırdığı Vatikanın müqəddəs Piotr meydanında da yeni ilin gəlişini əks etdirən atributlar nümayiş olunur. Xüsusilə İsa Məsihin doğuşunu simvolizə edən doğum səhnəsi adlandırılan səhnəciklər meydana toplaşanların böyük marağına səbəb olur. İtaliyalılar bayram süfrəsində əsasən ənənəvi mətbəx nümunələrindən istifadə edirlər. Bunun üçün milad bazarlarında satışa çıxarılan müxtəlif çeşiddə ənənəvi ərzaqlara böyük tələbat yaranır. Aparılmış sorğuların nəticəsinə görə bu il İtaliyalı milad süfrəsinə təxminən 2 milyard 2 milyon avro həcmində vəsait xərcləyiblər. Əhalinin 82% bayramı evdə ailələri və dostları ilə birgə keçirməyi üstün tutublar. Sevda Cəfərova, Maksud Dadaşov, Hümbət Məmmədov, Azərtac, Roma.